Dövlət Təhlükəsizlik Xidmətinin Nefçalada vəzifəli şəxslərin tutulması görüntülərini əks etdirən əməliyyat çəkilişlərini izlədikdə, Nefçalanın sabiq icra başçısı İsmail Vəliyevin rayonda böyük biznes qurduğu məlum olub. Belə ki, Nefçalanın Qoltuq qəsəbəsindəki Eynullayev küçəsindəki təsərrüfatın, bundan başqa Nefçaladakı böyük bazarın və beton zavodunun da İsmail Vəliyevə məxsus olduğu bildirilib. Yanvarın 16-sında şəhid olan Akif Abbasov Ağcabədi rayon Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Tovuz rayonunun Ağdam kəndi istiqamətində şəhid olan Akif Abbasovun dəfn mərasimi baş tutub. Qeyd edək ki, bir müddət əvvəl Azərbaycan ordusunun hərbiçisi Akif Elşənoğlu Abbasov itkin düşüb. Hərbiçinin meyiti isə bir neçə gün əvvəl Azərbaycan-Ermənistan sərhəddində neytral ərazidə tapılıb. Dünyanın 30-a yaxın ölkəsində fəaliyyət göstərən diaspor təşkilatlarının təşəbbüsü və Almaniya-Azərbaycanlıları Alyansının təşkilatçılığı ilə Berlin şəhərindəki Paris meydanında Xocalı soyqırımının 28-ci il dönümü ilə əlaqədar Ümumi Avropa Qarabağ mitinqi başlayıb. Aksiyaya Azərbaycan, Almaniya, Niderland, İspaniya, İtaliya, Belçika, Böyük Britaniya, Yunanistan, Türkiyə, Kanada və bir sıra başqa ölkələrdə yaşayan soydaşlarımız, eləcə də Azərbaycana dost münasibəti bəsləyən xalqların diasporalarının üzvləri qatılıb. Xocalı soyqırımının 28-ci il dönümü ərəfəsində keçiriləcək mitinqin iştirakçıları Qarabağ Azərbaycandır, biz terrora yox deyirik, Azərbaycan ədalət tələb edir, Xocalıya biganə qalma, dinc və günahsızların qatillərinə ar olsun, erməni yalanlarına dur de, işğalı dayandırın, Qarabağ haqqımızdır, Qarabağ haqqımızdır kimi şüarlarla beynəlxalq təşkilatlara çağırış ediblər. Miting zamanı yerli sakinlərə, turistlərə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin acı nəticələrini, Ermənistanın təcavüzkər siyasəti nəticəsində Azərbaycanın məruz qaldığı maddi və mənəvi itkiləri əks etdirən broşürlər paylanılıb. Yürüşlə bağlı Türkiyə mətbuatda məlumat paylaşıb. Haber Global yürüşlə bağlı material hazırlayıb. Xocalıda yaşayanlar unudulmadı başlıqlı materialda Almaniyadakı Azərbaycanlılar Dərnəyinin Berlində Xocalı soyqırımı ilə bağlı rəsm sərgisi təşkil etdiyi bildirilib. Rəssam Əşrəf Heybətovun çəkdiyi rəsimlər ictimaiyyətin böyük marağına səbəb olub. Əşrəf Heybətov müsahibəsi zamanı Xocalı faciəsinin təkcə Azərbaycan üçün yox, bütün türk dünyası üçün böyük faciə olduğunu bildirib. Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyatla saxlanılan Nefçala rayonu icra hakimiyyətinin başçısının müavini Gültəkin Sadıqova rayonda təhsil biznesi şəbəkəsi qurduğu ortaya çıxıb. Belə ki, sorğu suala çəkilən icra başçısının ictimai, siyasi və humanitar məsələlər üzrə müavini Gültəkin Sadıqova məktəb direktorlarından alınan rüşvətin siyasi barədə məlumat verib. Rayon təhsil şöbəsinin müdiri Əjdər Kərimov isə müəllimlərdən yığılan 30 min manatı şəxsən İsmail Vəliyevə təqdim etdiyini bildirib. O, hər ayın sonunda 2 min manatda əlavə rüşvət verdiyini deyib. Bu pulu əldə etmək üçün məcbur qaldığını və hər ay məktəb direktorlarından 50-150 manat arası pul aldığını vurğulayıb. Ümumiyyətlə, Nefçalanın təhsil səviyyəsinin çox aşağı olması və uşaq bağçalarında bərbad vəziyyətin hökm sürdüyü barədə məlumatda dəfələrlə bildirilib. İnternet materiallarında qeyd edilib ki, Əjdər Kərimovla Gültəkin Sadıqova rüşvət əməliyyatlarına birlikdə rəhbərlik ediblər. Məktəb direktorlarının təyin edilməsi, dərs saatlarının bölüşdürülməsinin onların müştərək diktəsinin bəhrəsi olduğu bildirilib. Bundan başqa Gültəkin Sadıqovanın məktəblərin təmirindən və uşaqlar bağçalarına ayrılan vəsaiti də mənimsədiyi haqqında çoxsaylı iddialar mövcuddur. Onun bu vəzifədə işlədiyi müddətdə Bakı şəhərində 2 bina evi, Nefçalada böyük bağ evi, əkin sahələri və başqa mülklərə sahib olduğu da qeyd olunur. Tanınmış jurnalist, bloger və telaparcı Azər Qərib Facebook səhifəsində maraqlı yazı paylaşıb. Fevralın 9-unda Azərbaycanda Milli Məclisdə növbədən kənar seçkilər keçirilməsi zamanı baş verən haqsızlıqlarla bağlı olan paylaşımı ictimaiyyətin geniş marağına səbəb olub. Belə ki, paylaşımında hörmətsiz deputat olmaqdansa, hörmətlə axsaqqal kimi qalmağın daha yaxşı olduğunu bildirib. 23 saylı nəsimi səbai seski dairəsində baş verən qanun pozuntuları ilə bağlı yeni videolar yayılıb. Belə ki, həmin seski dairəsinin lider namizədi Sinema Plus Kinoteatrlar şəbəkəsinin idarə heyətinin üzvü Zaur Darabzadə hesab edilsə də, Mərkəz Seski Komissiyası Ziyad Səmədzadəni qalib elan edib.
Demokrat Az saytının verdiyi məlumata görə videolar 4, 29, 12 və 21 saylı məntəqələrdə çəkilib. 4 saylı məntəqədə büdcə təşkilatları, xüsusilə müəllimlər Ziya Səmədzadənin xeyrinə prosesə cəlb olunub. 29 saylı məntəqədə müşahidəçilər səslərinin sayılmasına nəzarət etmək istəsələr də, məntəqə sədri onların hüquqlarını pozaraq səslərinin sayılmasının şəffaflığını təmin etməyib. 12 saylı məntəqədə isə səslər sayılarkən bülletenlərin sayı əvvəlcə 145 olsa da, möcüzə nəticəsində komissiya üzvləri 205 bülletenin olduğunu iddia edib. Müşahidəçilərin yenidən saymağı təklif etmələrinə baxmayaraq, komissiya üzvləri bundan yayınıb. 21 saylı məntəqədə də bu kimi hallar baş verib. Belə ki, sədr kabinetinə girərək qapını bağlayıb və protokolları vermək istəməyib. Müşahidəçilərin etirazlarından sonra kabinetdən çıxan məntəqə sədri protokolları təqdim edəcəyini dediyi zaman məlum olub ki, sədr səslərinin sayını da elan etməyib. Müşahidəçilər bunu sədrin diqqətinə çatdırdıqda isə elan etmişəm, çıxdılar, getdilər deyib. Lakin müşahidəçilər onun yalan danışdığını, səslərin heç kəsə elan edilmədiyini bildirib. Bundan sonra məntəqə sədri protokolları gətirmək adı ilə yenidən kabinetinə daxil olub.